Hər kəsə salam. Videomuzun qonağı HP markasına məxsus bir HP anakartımız var. Anakart ideal vəziyyətdədir, yəni hər hansı bir servisdə müdaxilə görməyib, əyani olaraq baxışda keçirmişəm, hər hansı bir qopan element, oksidləmə kimi bir problemlər də anakartda yoxdur. Adaptorumuzu anakartımıza bağlayaq. Bəli, DC jackimizdəki ağ led işıq aktivdir. Bu yaxşı haldır. Nəyə görə? Ən azından bilirik ki 19 ana xətt. Ən azından bilirik ki 19 ana xəttində hələlik bir problem görünmür. Multikontroller və BIOS EEPROM dövrəsində ilkin olaraq hər şey qaydasındadır. Birinci prosedurumuz giriş MOSFET-lərinin hər ikisini yenə də yoxlamağımız lazımdır. Multimetrdən diod rejim seçilir və MOSFET-lərimizi yoxlayırıq. Birinci MOSFET sağlamdır. İkinci MOSFETimiz sağlamdır. Az öncə ölçüm etdiyimiz MOSFET-lərimiz, bu bizim birinci MOSFETimiz, anakartdakı kodu Q9447, ikinci MOSFETimiz Q303. Anakartın sxem üzərindən də qeyd edim bunu. Bu bizim birinci MOSFETimiz, bu bizim ikinci MOSFETimiz, bu isə AC və DC arasında olan N kanallı digər MOSFETimiz. Və bu arada qeyd edim, hər iki 3 MOSFETimiz N kanallı MOSFET-dir. İndi isə qida blokuna bağlayaq və görək güc qaynağındakı reaksiya necədir. Hal-hazırda standby rejim normal görünür. Mən anakarta start verəcəyəm. Anakart start aldı və çəkilən cərəyan ortalama 44-42 milliamper dəyişir. Çəkilən cərəyan formasına biz baxdığımız zaman düşünə bilərik ki, anakartımız tam start almır deyə çəkilən cərəyan da çox aşağıdır. Ancaq termal kameramızla anakartımıza baxdığımız zaman maraqlı bir görüntü var. Diqqət edək, bizim anakartın digər üzündə olan standby VRM kontrollerimiz isinir. Fərqli bir qısa qapanmadır və anakartın da fərqli bir reaksiyası var. Çox maraqlıdır. Çəkilən cərəyana baxdığınız zaman qeyd edim ki, düşünə bilərik ki, hər hansı bir kontroller işləmir və yaxud da bir oksidləmə var, yol qopması da ola bilər buna səbəb və o səbəbdən də anakartın çəkdiyi cərəyan çox aşağıdır. Ancaq burada çəkilən cərəyan və buradakı istilik səbəbindən dolayı bizim çəkilən cərəyanımızda da az miqdarda fərq var və sən demə, əslində bu cərəyan fərqi bizim isinən standby kontrollerdən qaynaqlanır. Qida blokundan anakartımızı ayırırıq və az da olsa gözləyək, anakartımız deşarj olsun və standby faz kanallarını ölçək görək, oradakı ground'a qarşı dəyərlər nə qədərdir. Bizim standby VRM kontrollerdir. Burada hər iki faz çıxışımızda pad əlavə ediblər. Pad 305. Pad 305 bizim 3.3 kanalımızdır, faz çıxışıdır. Və bu arada qeyd edim ki, bu anakart qida bloku bağlandığı zaman faz çıxışlarımız aktiv olması lazımdır. İlk öncə 3.3 fazımızı yoxlayacağam, ancaq multimetrdən mən avto rejimi manual rejimlə kilom cinsini alıram. Çünki bəzi ölçümlərdə ikinci dəfə ölçümdə mənə dəyər verə bilir. Yəni dəyərlər qarışmasın deyə ona görə multimetri manual rejimdə kilom cinsindən gözləyirəm buradakı dəyəri. Ölçüm edək. 1.2 kilom ideal dəyərdir. Növbəti ölçəcəyim çıxışımız, fazımız. Bu da pad 306 5 faz çıxışımızdır. Birbaşa padimizi ölçürəm. Burada maraqlı bir nüans var. Nəyə görə? Dəyər kilom cinsindən aşağı göstərir. Bu şübhəli aldı. Və bəli, bizim 5 faz kanalımızda qısa qapanma var. Maraqlı problemdir. Standby rejimdə əslində heç bir
qısa qapanma reaksiyasını bildirməsə, startdan sonra kontroller isinir. LDO-larımızı ölçümünü edək. Görək LDO-lar nə vəziyyətdədir. Bu bizim LDO 3 kanalımız. 2 ohm cinsindən də bu arada avtorejim almışam. Bizim 8-ci pinimiz LDO 3. 16-cı pinə baxaq. Bu isə LDO 5 olur. Bizim LDO 5 kanaldır. Bəli, burada da 2 ohm cinsindən dəyərdir və dəyər idealdır. Burada bir qısa qapanma görünmür. Ancaq faz çıxışımızda qısa qapanma var. İndi isə edəcəyim proses, biz buradakı pədimizi ayıracaq və baxaq görək. Kontroller tərəfdə qısa qapanma qalır, yoxsa fazın çıxışında. Beş faz kanalının çıxış pədinin yolunu kəsdik. İndi isə yenidən ölçüm edirik. VRM kontrollerin çıxış fazının ölçümü edək. Və burada dəyər 1.2 kilo, bu ideal dəyərdir. Pədimizin çıxışını ölçürük. Bəli, çıxışımız tam qısa qapanmadadır. Anakartımızı qida blokuna bağlayaq. Start verdim anakarta. Anakartımız start aldı və hətta power ledimiz belə, start power ledimiz belə aktiv oldu. Termal kameramızla da baxaq, təyin edək, görək. Standby VRM kontrollerimiz yenidən isinirmi yoxsa yox. Və gördüyünüz kimi standby VRM kontrollerimiz isinmir. AMD FCA chipsetimizdə istilik var. Bu normal haldır. Çünki anakartda çəkilən cərəyan 70 mAh-ə qədər yüksəlib. Əslində bu halda böyük ehtimal ki, anakartda bəzi faz çıxışlarımız aktivdir. Bizim bir fazımız, 1.1 fazımız FCA chipsetimizə göndərilən ana voltajlardan biridir. Bu aktivdir. Ona görə termal kamerada bu da sinirdir, normal haldır. CPU dövrəsi böyük ehtimal ki, aktiv olmayacaq, çünki çəkilən cərəyan çox aşağıdır, bəli. Daha sonra burada CPU dövrəsi ilə bağlı 2 şiş induktorumuz var. 1.8'imiz aktivdir. 1 voltajımız aktivdir. RAM bölgəsi bu isə aktiv deyil. Və bu səbəbdən çəkilən cərəyanda fərq oldu. Ancaq qeyd edim ki, bizim standby VRM kontrollerimiz isinmir. Diaqnostikamızın müəyyən bir hissəsini yekunlaşdırdıq və təyin etdik ki, bizim 5 fazımızın çıxış kanalında qısa qapanma var. Pədimizi ayırdıq. Standby VRM kontroller dövrəsi qaydasındadır, ancaq bunun çıxışı hələ də qısa qapanmadadır. Ancaq burada bir sual yaranır. Əgər faz çıxışımız qısa qapanmadadırsa, nəyə görə qida blokunu bağladığımız zaman qısa qapanma reaksiyasını qida blokunda görmürük. Ancaq start verdikdən sonra bizim standby kontrollerimiz isinməyə başlayır. Öncəliklə qeyd edim ki, bizim standby'ın fazları fərqli yükə sahibdir. Yəni kontroller işə düşdüyü zaman, yük götürdüyü zaman, əgər 5 olsun, 3.3 kanal olsun, burada hər hansı bir qısa qapanma olarsa, çəkilən cərəyan fərqli olacaq. Yəni burada bizim 5 faz kanalımızda, bu anakartda 40 mAh, 45 mAh çəkirsə, 3.3-də bu hal olsaydı, burada çəkilən cərəyan fərqli olacaqdı. Yəni 20, 25, 15, 18 mAh dəyər arasında olacaq. Çünki 3.3-ün bağlı olduğu yüklər 5 kanalına görə daha çoxdur. 5 kanalında isə kontrollerlər və yaxud da ümumi desək, bağlanılan yük daha azdır. İndi isə dediyim kimi bu yaranan suala açıqlıq gətirin. Bunun üçün mən sizə bir blok diaqram çəkim və burada göstərim əslində səbəb nədir. Çünki bundan sonrasını artıq məntiq işlətməyimiz lazımdır.
ən əsası da anakartın çalışma alqoritmasını bilməyimiz lazımdır ki, baxın, bu fərqli bir qısa qapanmadadır və nəyə görə fərqli bir reaksiya verir. Normalda dediyim kimi çıxış faz aşağıdırsa, qida blokuna bağladığınız zaman bu dəyərdə kontroller çıxış dəyərini təyin etdiyi zaman birbaşa isinməyə başlayacaq. Ancaq burada biraz fərqli reaksiya var startdan sonra. Buna səbəb əslində DC to DC interface bölməsi var anakartlarda. Yəni bu bütün anakartlarda var. Yəni bu platformaya görə dəyişən bir şey deyil. Bütün anakart platformalarında bu var. DC to DC interface. Bununla bağlı kanalımda bir neçə video da var. Yəni hər hansı bir siqnalın digər siqnala konvert olunması. Yəni bu MOSFET vasitəsilə həyata keçirilir. Bəzi yeni nəsillərdə artıq bunun yerini kiçik bir kontrollerlə əvəz edirlər. Yəni orada da eyni ilədir prinsip. O kontrollerin daxilində olan MOSFET-lərə yenə tətikləmə siqnalı göndərilir. MOSFET-lər açılır. Hər hansı 3.3 gərginliyimiz konvert olur. Deyəlim ki, 3VA çevrilir, 3VS siqnalına çevrilir. Ancaq gərginlik sabit olaraq qalır. Yəni orada kontroller aktiv olduğu zaman və yaxud da MOSFET aktiv olduğu zaman heç bir itki payı olmur. Anakart start və startdan sonra iki hissədən ibarətdir. Yəni startdan öncəki vəziyyətində gözləmə rejimləri, yəni bu sadəcə standby kontroller ilə yekunlaşmır. Burada həm multikontroller var, həm chipset var və bunların da özünə məxsus gözləmə rejim standartları var. Belə ki, burada əslində səbəb nədir? Nəyə görə bizim çıxış fazımız startdan öncə qısa qapanmada göstərmir? Belə ki, ilk DC jackdə 19 ana voltajımız bağlandığı zaman, təbii ki, bunu qısa halda izah edəcəyim. Yəni burada 19 voltajımız əslində bizim giriş MOSFET-lərinə batareya kontroller dövrəsini özünün gözləmə rejimindən sonra standby kontroller dövrəsi aktiv olur. Mən birbaşa standby kontroller tərəfini izah edəcəyim. Bu bizim standby VRM qeyd edək bunu və bunun iki çıxışı var, elə deyilmi? Biri 3.3, biri isə 5 voltaj. Start vəziyyətində bu anakartda bu hər iki gərginliyimiz, yəni always olaraq bilinir. Gözləmə rejimdə aktiv olması lazımdır. Bunlar birinci olaraq təyin edək, birinci etap. Daha sonra bu gərginliklər, bizim voltajımız bir MOSFET vasitəsilə buna DC to DC interface deyirlər. DC to DC bölməsidir bu. Və bu bizim 5 voltajlarımız, bunlar əslində MOSFET-dir, M1 və M2 olaraq qeyd edilək bunu. Və bunlar deməli 3.3 V-dən konvert siqnalı olduğuna görə adları dəyişəcək burada. Təbii ki, bu anakartın sxeminə görə dəyişən bir şeydir. Nümunə üçün VS yazdım. Yəni hər hansı bir anakart olduğu kimi, misal kompallarda bu tipdə yazılır. Və bu isə 5.0 voltajımız və VS. Yəni buradakı V, VS siqnalına çevirdi. Buradakı S də böyük ehtimal ki, suspend siqnala sıralamaya görə, S siqnalına görə adlandırılır. Dediyim ki, bu bəzi platformalarda bu konvert siqnalları istehsalçıya, daha doğrusu anakart dizaynına hazırlayanlara görə dəyişən bir şeydir, şərt deyil. Ancaq biz burada metodu bilirik ki, startdan sonra artıq bu ikinci metod sayılır. Yəni, belə deyim də, baxın, bu aradakı keçid bizim power button, power switch siqnalımızdan sonra həyata keçir. Yəni ikinci adıma keçir. Startdan öncə bu MOSFET-lər, yəni DC to DC interface bölməsi startdan sonra aktiv olan bir dövrədir və bunlara da təbii ki, yüklər bağlıdır. Həm bu nöqtəyə yüklər bağlıdır, həm də bu nöqtəyə yüklər bağlıdır. Gözləmə rejimdə deyəlim, hər hansı bir kontrol 3.3 lazımsa bu kanaldan fazdan götürülür və yaxud da LDO-dan götürülənir və yaxud da startdan sonra o kontrollerin işə düşməsini istəyirsə, o zaman çıxış fazından, yəni daha doğrusu DC to DC çıxış fazından istifadə edirlər. Belə ki, bizdə problem nədir? Biz ölçürük və bizim bu
Baxın, bu nöqtəmiz qısa qapanmada göstərir. Əslində buna səbəb nədir? Start alandan sonra qısa qapanmada göstərməsinin səbəbi nədir? Çünki bu MOSFET-imiz bizim aktiv olur. Və bizim çıxışımızda, baxın, bu nöqtədə bizim qısa qapanma var. Short. Bu nöqtə qısa qapanmadadır. Və nə olur? Biz əslində qida bu anakartı biraz gözləsək, anakart tam deşarj olacaq. Tam deşarj olduqdan sonra, yəni anakartda bütün əgər hər hansı bir DC to DC interfeysə bağlı olan MOSFET-lərimiz tam bağlanandan sonra bizim çıxış nöqtəmizə ölçdüyü zaman qısa qapanma yoxdur. Baxın, kilom cinsindəndir. Dəyər idealdır. Ancaq qida blokunu qoşub bağladığın zaman, indi isə qida blokuna baxın. Bağladım. Anakarta start verəcəyəm. Anakart start aldım. Qida blokundan ayırıram. İndi isə yenidən ölçüm edirəm. Və burada qısa qapanma var. Və az öncə izah etdiyim, baxın, bu dövrə, yəni bu dövrə səbəbli əslində, baxın, bu dövrə səbəbli əslində qısa qapanmamız var. Yəni DC to DC interfeys bölməsində olan MOSFET-imiz açıq qalır. Müəyyən zamandan sonra bu MOSFET bağlanılır. Bu MOSFET isə anakartımızın digər üzündə yer alır. Baxın, bu dövrədə və bu 5 kanalımıza aktiv, daha doğrusu 5 faz kanalıma bağlı olan və konvert MOSFET-imiz buradadır. Q321. Anakart sxemindən baxaq. Q321, baxın bu. Müsbət 5VA və burada müsbət 5V5S olaraq. Baxın, burada konvert siqnalının adını fərqli olaraq istehsalçı qeyd edib. Anakart istehsalçısı daha doğrusu bu sxemdə, yəni Invedik platformada bu formada istifadə ediblər. Həmçinin buna bağlıdır digər Q333 3A-dən 3S-ə konvert olur. Daha sonra burada təbii ki 1.5-imiz də var. Daha sonra burada bizim MOSFET-imiz də var. Baxın, bu MOSFET Q356. Bu isə bizim disk oxuyucumuza ana 5 voltajını təmin etmək üçün açılır. Belə ki, biz, baxın, yenidən bir ölçüm edəcəyəm. Deməli, qida blokuna bağladım. Anakartda start verdim. Baxın, bu voltajımıza baxaq. Daha doğrusu MOSFET-imizi ölçəcəyəm burada mən. Baxın, MOSFET-imiz açıq vəziyyətdədir. Bu gate terminaldır. Bu bizim drain terminalımızdır. Çıxış isə 4-cü pin isə source terminaldır. Və baxın, bu pinlə bu pini təmas etdiririk və MOSFET-imiz açıq vəziyyətdədir. Və hətta ölçüm etdiyin zaman, baxın, bizim MOSFET-imizin çıxışı source pinimiz qısa qapanmadadır. Bəli, buna səbəb əslində bu imiş. MOSFET açıq qalır. MOSFET açılır, bağlanmır. Biz də onun ölçümünü edirik və görürük ki, bizim çıxış fazımız qısa qapanmadadır. Təbii ki, və hər zaman qeyd edirəm, anakart ölçümündən sonra əl təması edərək və yaxud da multimetr ilə bu MOSFET-i bağlayırıq və yaxud da anakartı ümumiyyətlə deşarj edirik. Yəni, buradakı olan kondensatorları, hətta kiçik kondensatorları kiçik pinset vasitəsilə də tez şəkildə deşarj edə bilərik. Yəni, bu proses mütləq lazımdır. Çünki siz ölçümlərdə, çünki mən fikir vermişəm. Misal, hər hansı prosesdə, təmir prosesində deyir ki, ölçdüm bu nöqtəni, burada ohm cinsindən göstərir. Daha sonra ölçdüm, mənə maraqlı gəldi ki, ora kilom cinsi oldu. Əslində, bunun baş vermə səbəbi əslində bu dövrənin, daha doğrusu anakartın çalışma algoritmasını bildikdən sonra bu dövrəni də biz bilirik ki, əslində prinsip olaraq nədir? Əslində, çıxış yükü başqa bir yerə bağlıdır.
çıxışda qısa qapanma varsa o kanal açılır, o qapı açılır başqa qapıya və o səbəbdən də o kanalı birbaşa qısa qapanmaya salır. Yəni bizim hal-hazırda qısa qapanmada olan kanalımız sxemlə təyin etdik ki, müsbət 5S. Nə edəcəyəm və bu halda bu çıxışımıza gərginlik tətbiq edəcəyəm mən. Artıq mən şübhəli kondensatorumu tapmışam. Ölçümüzü edək və bəli, artıq meqom cinsindəndir və bu ideal dəyərdir. Bu qədər notebook'umuzun təmiri yekunlaşdı. Bataryamız şarj olur. Bizim CPU'muz bu arada ucuz büdcəli bir HP seriyasıdır. AMD-yə 1500 olan 2 nüvəyə sahib bir CPU-dur. Batarya vəziyyətində şarj olma çəkilən cərəyan və bu da bizim qısa qapanmaya səbəb olan SMD kondensatorumuz. Bu arada buradakı kondensator təbii ki yeri boş buraxılmır, mütləq şəkildə eyni dəyərdə kondensatorla əvəz edilir. Növbəti videomuzda görüşərik. Sağ olun.